Ben ve çok... ilk tamaşaçı zengi var stüdyomuzda. Gəlin tamaşaçını da dinleyək. Alo. Alo. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Buyurun xanım. Mənim ürəyimdə narahatçılığım var. Bəli. Həkimə müraciət edirəm. Çox kardiyologlarda olmuşam. Özüm Laçın sakiniyəm. Həmişə mənim ürəyim ağrıyır. Elə vaxtı ağrıyır ki, gündə 2 dəfə tutur, 3 dəfə tutur. Müraciət eləmişəm ürək həkimlərinə. Deyir ki, sizin ürəyinizdə heç bir şey yoxdur. Ancaq nevrozsuz, nevrozla əlaqədardır. Müalicə almışam, heç bir nəticə verməyibdir. Ona görə də, bax, ürəyim ağrıyan vaxtı gözümdə yaş gəlir, barmaqlarım qatlanır. Ancaq özümdə olam, kim nə danışsa hamısını eşidirəm. Gözüm aça bilmirəm, dillənib cavab verə bilmirəm, hər şeyi eşidirəm. Ayağım qatlanır. Rahibə xanım, yaşınız nə qədərdir? 47. 47 yaşınız. Bəli. Aydındır. Sualınız nədən ibarətdir? Yəni bu vəziyyətin nə ilə bağlı olması? Yəni bir məsləhət versin görək bu nəyinlə əlaqədədir. Nəyinlə bağlıdır? Havada bir problem olan kimi, bir necə deyim, maqnitləşmə keçən kimi o dəqiqə mənə təsir edir. Aydındır sualınız, hörmətli Rahibə xanım. Buyurun, kim? Rəşad müəllim, buyurun. Bəli. İndi əvvəl Allah şəfa versin. Xəstəmiz 47 yaşında, qadın xəstələr olaraq ürəyin işemik xəstəliyinin artıq yaranma periodu, yəni menopoza girməklə birlikdə bu xəstəliyin artıq insidansı yüksəlir. Amma anladığım qədərilə, əgər bir xəstə ürək damar sistemində olan xəstəlik narahatçılıqlarla həkimə müraciət edibsə və ilkin müayinələr var, bunlarda başqa bir xəstəliklərdən diferensiasiya edici, ayırt edici diagnostika üçün naqruska testi dediyimiz eforlu elektrokardiogramma çəkilməsi lazımdır. Və eforlu elektrokardiogramma xaricində normal, əgər onda bir şübhə olunursa, anjiografiya müayinəsi, əgər şübhə olunursa, şübhə yoxsa, eforlu elektrokardiogramma da normaldırsa, bu xəstədə əlbəttə ki, digər problemləri ki, xəstəyə dinlədikcə də bunun fərqi olunur. Çünki ürək xəstə... Kardiyologların qəbulunda olub. Bəli, bu normal olduğu görsənir. Çünki xəstənin özünün də anamnezində belə bir xüsusiyyət var ki, deyir, gözümü yumuram, hər şey ətrafdan eşidirəm. Bu, daha çox nevrolojik zəmində bir patologiyana. Məncə, nevropatologlardan məsləhətləşməsi. Amma yenə də ən azından ildə bir dəfə kardiologun nəzarətindən keçməsi məsləhət görülür. Çox gözəl. İndi isə reklam fasiləsinə ayrılırıq və qısa fasilədən sonra yenidən studiyadayıq. Buyurun. Yenidən efirdəyik, studiyadayıq və mövzumuzu xatırlatmaq istəyirəm. Ürək damar xəstəliklərində yeniliklər və söhbətimizi biz Mərkəzdən Fikirlər Xəstəxanasının həkimləri ilə edirik. Redaktor bildirir ki, çoxlu sayda telefon zəngləri var, lakin bizim auditoriyada da sual olduğu üçün buyurun, sualınızı verin. Azərbaycan Tibb Universitetinin 5-ci kurs tələbəsi Hüseyin Rəşad. Mən ekspertlərə sualım bundan ibarətdir ki, insanlarda düzgün qidalanmamağın ürək xəstəliklərinin əmələ gəlməsində rolu haqqında məlumat almaq istəyirəm. Çox sağ olun. Buyurun. Əhməd bəy, nə deyə bilərsiniz? Şimdi düzgün qıdalanmamaq yürək və damar hastalıqları üçün ən birincil gələn, ən öndə gələn səbəblərdən bir tanəsi. Özəlliklə yağlı qıdalar, yüksək tuz səviyyəsi olan qıdalar, amma qıdalardan daha önəmlisi də bahsetməmiz gərəkən mutlaka sigara çəkilməsi ən önəmli faktorlardan bir tanəsi. Bu qıdalanmaqdan başqa diabetin varlığı, yəni şəkər hastalığının varlığı və var olduğunun bilinməsinə rağmen kontrol altında tutulmaması ən önəmli yürək damar hastalıqları üçün risk faktorlarından bir tanəsi. Benim burada gənclərə bir uyarım olacaq, tavsiyem olacaq. Bu fast food dediyimiz ayaküstü yemek atıştırma tarzındaki yeni gelen alışkanlıktan mümkün olduğunca vazgeçmeleri ve geleneksel gıdalara, geleneksel Azerbaycan ve Akdeniz gıdalarına mümkün olduğu kadar tereves, yeşil sebze, salata
tarzındaki gıdaların alınmasına mümkün olduğunca riayet etmeleri en önemli tavsiyem olacak. Bu megamda bu danıştığımız mevzu. Yes, please. It's interesting for this type of situation of food to see what's happened for the cardiovascular disease, for example, in Japan. Biraz ucadan danışın. They are leaving a lot of fish. A lot of fish not cooked. And this creates an enormous decrease of cardiovascular disease. So eat sushi every day will be better. Gündelik olar sushi yerler ve bu onların yani ki özün ürək damar xəstəlikləri şeyini azaldır. Həqiqətən. Yəni qida tərkibi ilə deməli ürək damar xəstəliklərinin arasında birbaşa əlaqəsi var. Və bildiyim qədər bu və danışdığımız mövzu haqqında bir çox məsələlər bu yaxınlarda noyabrın 21-də keçirilmiş konfransda da bu məsələlər müzakirə edilib və o konfrans haqqında tamaşaçılarımıza məlumat vermək istəyirdi və əməkdaşlar oradan süjet hazırlayıp xahiş edirəm süjeti diqqətinizə təqdim etsinlər. Bakıda yerləşən Beynəlxalq Ticarət Mərkəzinin konfrans salında Mərkəzi Neftçilər Xəstəxanası, Türk Kardiyoloqlar Dərnəyi və Azərbaycan Kardiyovaskulyar Cərrahlar Asosiasiyasının birgə təşkilatçılığı ilə intervensiyon kardiologiya və ekokardiografiya kursları mövzusunda elmi praktiki konfrans keçirildi. Konfransın məqsədi xarici ölkələrin tibb mütəxəssisləri ilə elmi bilik və təcrübə mübadiləsi, tibb sahəsində olan yeniliklərin öyrənilməsi və ölkəmizdə tətbiq olunmasına köməklik göstərilməsidir. Həmçinin konfransda Türk Dünyası Kardiyoloqlar Birliyinin üzvü olan ölkələri təmsil edən 250-yə yaxın kardiyoloq iştirak edirdi. Gerçekten de bugün biz buradan Türkiye genelindeki üniversitelerinin çok üst düzey hocalarının 120 kişisiyle bugün Bakü'deyiz. Azerbaycan tıbbının nerelere geldiğini görmek beni çok mutlu etti. İnanın dünyanın her yerinde bu tür toplantıları yaptığınız zaman teknik altyapıda aksaklıklar meydana gelir. Bugün teknik altyapıda da hiçbir aksaklık olmadan çok rahatlıkla vakamızı bu Dünya Ticaret Merkezi, Uluslararası Ticaret Merkezi'ne aktarma şansımız oldu. O benim için onu görmekte çok büyük bir mutluluk. Bu kongresin Azerbaycan'da ve bu kursların Azerbaycan'da teşkil olunması, teki kardiyoloji ve kardiyocerrahiye, yüreği damar cerrahiyesinin sayesinde değil de bu diğer sahalar içinde çok büyük bir naliyettir. Biz fikirleşirik bu kongresten sonra ilki, birincisi burada icra olunduktan sonra her hekim, her müessese, her tip ocağı özüne bir önemli bir pay alacaktır ve bu kongreste iştirak ettiği kimi de bu kongresin behresinde istifade edecektir. Diğer bizim bölgelerdeki hemen hemen biz bizim hastahananın ürey damar cerrahi şöbesinin brigadaları, ekipleri, komandaları oraya gidip hem ameliyatlar edir, hem müdahilevi kardiyoloji əməliyyatları icra edirlər. İstər Naxçıvan, Ucqar yer Azərbaycan böyük torpağından biraz daha uzaqda yerləşir, amma çox gözəl inkişaf edir. İstərsə sərhəd yanı rayonlar, istərsə mərkəzi rayonlar, onlar da bu kongresin bəhrəsindən istifadə edəcəklərdir. Azərbaycanda tıp tarihində çox çox önəmli bir gün. Mən bu tədbirin düzənlənməsində emeği geçen herkese çok teşekkür etmek istiyorum. Özellikle Doktor Reşat'a çok teşekkür etmek istiyorum. Çok zor bir organizasyon bu ama başardı. Biz Türkiye olarak her alanda Azerbaycan'a kömek etmek istiyoruz. Tıp alanında, sıhhi alanda da önemli emektaşlığımız var. Bu bakımdan ben bu tedbire katılmaktan da son derece mutluyum. Diplomatlık çok şerefli bir meslektir. Doktorluk da çok kutsal bir meslektir. Bu kadar doktorun, yürek doktorunun buraya yığışması gerçekten benim için önemli bir gündür. Tarihi bir gündür. Unutmayacağım bir gündür.
Azerbaycan inkişaf ediyor, her alanda inkişaf ediyor, sıhhi alanda da inkişaf ediyor. Biz bu dönemde Azerbaycan'a her türlü yardımı, kömürlüğü göstermeye de hazırız. Tədbirdə yerli və xarici mütəxəssislər tərəfindən bəzi anadan gəlmə ürək qüsurlarının qapalı metodla cərrahiyyəsiz korreksiyası əməliyyatları canlı şəkildə iştirakçılara təqdim olundu. Konfransın ən fərqli və unikal tərəfi isə keçirilən prosedurların tədbir zamanı aparılması və eyni zamanda süni peyk vasitəsilə canlı yayımla bütün iştirakçılar tərəfindən müşahidə olunması idi. Rəşad müəllim, hörmətli həkimlər, sizi bu çox uğurlu tədbirin keçirilməsi ilə təbrik edirəm. Bu çox vacib, əhəmiyyətli bir tədbir idi. Və bildiyim qədər, burada da səsləndi, bu konfransda PEH-dən, yəni yeni bir telemedisin üsulundan da geniş istifadə eləmişsiniz. Bu üsulun təhsil sistemində, bu həkimlərin ixtisas artırma sahəsində hansı imkanları var və onların perspektivini Respublikamızda siz necə görərdiniz? Bəli, həqiqətən bu konferensiyalar artıq Azərbaycanda uzun illərdir ki, fərqli-fərqli mərkəzlər, təşkilatlar və ictimaiyyətlər tərəfindən tətbiq olunur. Amma bu dəfə bizim üçün həqiqətən gözəl işin tərəfi ilk dəfə bu telemedisinin imkanlarından istifadə olunaraq canlı kursların tətbiq olunması ki, bugün dünyada çox geniş bir şəkildə bu tətbiq olunur və xüsusən tibb təhsili sonrasındakı ixtisaslaşmanın ən əsas parçalarından biridir. Burada parçalarından biri deyirəm nə üçün? Çünki burada əsas məsələ tibb təhsili qurtardıqdan sonra xüsusən kardiologiya üzrə bir ixtisasçının bir mərkəzdə ən azından 5 illik bir ixtisaslaşma kursundan keçməsi, daha sonra sərbəst bir invaziv kardioloq və ya ürək cərrahiyyəsi və yaxud kardiologiyanın digər sahələrində rahat bir şəkildə sənətin ortaya qoyulması və bununla da yetinmir. İllik keçiriləcək ölkələrdə ildə ən azından 3-4 dəfə keçirilə biləcək beynəlxalq konferensiyalar, universitetlərdə keçiriləcək şəhərlər üzərində öz şəhər daxilindəki imkanlardan keçirilən toplantılar və eləcə də telemedisinin imkanları. Telemedisin bizə nəyi verir? Sadəcə canlı konferensiya keçirmə imkanı vermir. Telemedisin bugün Azərbaycanın fərqli-fərqli mərkəzlərində, regionlarda bugün çox böyük həqiqətən açıq ürək əməliyyatlarını aparılmasına belə imkan verən mərkəzlər tikilir və nəticələr də ortalıqda 2006-cı ildən bu yana hardaysa 7-ci mərkəzimizdə açıq ürək əməliyyatları aparılır. Bu nə deməkdir? Bugün dövlətimizin sosial inkişaf istiqamətində apardığı siyasətin bariz bir nümunəsi olaraq gözəl artıq xəstəxanalarımız var, gözəl avadanlıqlarımız var. Artıq ixtisasçı olaraq bizim bunlardan yönə bir şikayətimiz ola bilməz. Bugün kadrlara ehtiyacımız var. Bugün regionlarımızda bu cür əməliyyatlar aparılır mı, Rəşad müəllim? Əlbəttə ki. Çünki mən bir çox mütəxəssislərə müraciət elədim. Onların bu rayon yerlərində bu əməliyyatların aparılmasından məlumatı olmadı və bildirdilər ki, əsasən Mərkəzi Neftçilər Xəstəxanasıdır, Mərkəzi Klinik Xəstəxanası, Gömrük Xəstəxanasında açılıb və cərrahiyyə